Salam əziz 6-cılar. Bu gün biz İdman ayaqqabısı mətni haqqında danışırıq. Mətnlə bağlı tapşırıqları yerinə yetirə bilmək üçün diqqətlə mətni oxumaq lazımdır. Tapşırıq 1. Oğlanın almaq istədiyi ayaqqabının ilkin satış qiyməti neçə manat idi? Mətnin bu hissəsində kimi biz nələri öyrəndik? Gəlin əvvəlcə ona baxaq. Biz görürük ki, məktəbin yaxınlığında Kiçik bir ayaqqabı dükanı olur və ayaqqabı dükanının sahibi isə Əşrəf əmi idi. Və bir gün bu oğlan hər anası ona 15 manat pul verir və ayaqqabı almaq üçün həmin mağazanın qarşısında dayanıb baxan oğlanı Əşrəf əmi görür və içəri dəvət eləyir. Daha sonra isə Əşrəf əmidən daha sonra isə Əşrəf əmmi ayaqqabını geyiməsini istəyir. Oğlansə onun qiymətini öyrənəndə dərhal ayaqqabını geri qaytarır, çünki onun pulu kifayət etmir. Ancaq Əşrəf Əmi ona endirim edir. Bu endirim necə olur? Deməli biz mətnin bu hissəsini kim oxuyanda görürük ki, burada ayaqqabının ilkin satış qiyməti konkret şəkildə verilməyibdi. Ancaq biz burada müxtəlif riyazi hesablamalarla öz məntiqimizə əsaslanaraq ayaqqabının ilkin satış qiymətini tapa bilərik. Bu necə olur? Gəlin baxaq. Biz burada görürük ki, ayaqqabıya 20% mövsüm endirimini Əşrəf əmi həmin oğlan üçün qabağa çəkir. Və daha sonra 20% endirimdən sonra deyir ki, sən ayaqqabının bir tayını alacağın üçün bu ayaqqabının pulu cəmi 10 manat edir. Deməli ayaqqabının bir tayı 10 manatdır. Deməli 20% endirimdən sonra bu ayaqqabı gəlib 20 manat olubdur. Biz burada faiznə görə ədədin tapılması düsturundan istifadə edirik. Deməli, 20 faiz endirimlə ayaqqabı 20 manata düşür. Deməli, bu nəçə olmalı idi ilkin satış qiyməti? Ayaqqabının ilkin satış qiyməti 25 manat idi ki, 25 manat ayaqqabıya 5 manat endirim tətbiq olunur. Yəni ayaqqabının öz qiyməti, ilkin satış qiyməti 25 manat imiş ki, 20 faiz endirim 5 manat edir və 25-dən 5 çıxdıqda 20 manat qalır. Deməli burdan belə bir nəticəyə gəldik ki, ayaqqabının ilkin qiyməti 25 manat imiş, 20 faiz endirimdən sonra 20 manat qalır. Oğlana da ayaqqabının bir tayını satacağı üçün 10 manat verməli olur. Deməli burada ayaqqabının ilkin satış qiyməti 25 manat imiş. Tapşırıq 2. Lüğətdən istifadə edərək əqidə sözünün mənasını araşdırın. Əqidə insanın mühit, həyat, ümumiyyətlə varlıq haqqındakı düşüncəsi, inamı, etiqadı, inamı məsləh deməkdir. Bu sözü hansı sözlə əvəz edə bilərik? Əlbəttə ki, etiqad, inam və məsləh sözləri həmin sözləni əvəz etmək olar ki, bunlar bir-birləri ilə sinonim hesab olunur, yaxın mənalı sözlərdir. Və altından xətt çəkilmiş cümləni necə başa düşürsüz? Məncə, adamın əqiləsi əskik olmaqdansa, qıcı əsiyi olsa yaxşıdır. Bu sözün, bu cümlənin, altının xətt çəkilən bu sözün, bu cümlənin mənası bundan ibarətdir. Məncə adamın nəqiləsi əsiy olmaqdansa, qəçi əsiy olsa yaxşıdır. Altının xərçəkilən həmin bu cümlənin mənası bundan ibarət idi ki, bu Əşrəf Əminin həmin oğlana ünvanladığı söz idi. Oğlan ona ayağının biri olmadığını söylədikdə Əşrəf Əmi ona bu cümləni deyir. Yəni əsas odur ki, sənin düşüncən, sənin nəqidən, sənin inamın, sənin tutduğun yol, sənin məstəkin əsas odur ki, düz olsun. Qıçının əsiy olmasından heç bir şey olmaz, heç bir zərər gəlməz. Qoy elə sənin əgidən əsiy olmaqdansa, elə qıçının əsiy olsa daha yaxşıdır. Əsas olan yəni budur. Şəhrəfəminin son cümləsini izah edin. Sizcə doğrudurmu o həmin gün çox uğurlu al verirmişdi? Nə yaxşı, çox sağ ol. Vallah bu gün mənim üçün çox uğurlu gündür. Əlbəttə ki, uğurlu al verirmişdi. Ancaq baxır ki, biz onun tərəfdən yanaşırıq. Maddi cəhətdən yanaşdıqda, təbii ki, o buradan yüksək qazanc əldə edə bilməmişdi. Ancaq əsas odur ki, o öz əqidəsindən dönməmiş. Əsas odur ki, onun insani duyğuları hələ də yaşayırdı, vicdanı rahat idi. O bu gün çox vicdanlı şəkildə hərəkət etdi və bunun özü belə ən böyük uğur sayılmalıdır. Çünki o İtirdiyi qazancı yenidən bərpəydə biləcək. Ancaq o doğrudan da o insana duyğularını itirsəydi, vicdanını itirsəydi, əlbəttə ki, əsl uğursuzluq bu olardı. Daha sonra həyatda hansı əqidə ilə yaşadığını izah edin. Əşrefəmi insani duyğulara sahib olan, vicdanlı, mərhəmətli və əsas odur ki, ürəyi təmiz bir şəxs idi. Onun tutduğu əqidədən də biz müsbət qiymətləndiririk. Verilmiş cümlədə yiyəlik hal və mənsubiyyət şəkilçili sözləri tapıb müxtəlif sözlər artırmaqla yeni söz birləşmələrini düzəldin. Bu dil qaydaları ilə bağlıdır. Gəlin baxaq. Onun da nəzəri alağ ki, sən ayaqqabının bir tayını alacaqsan. Gəlin baxaq. Burda yiyəlik və mənsubiyyət şəkilçili sözlər hansılardır? Yadda saxlayın ki, -ın, -in, -un, -ün yiyəlik halın şəkilcisidir. Və yiyəlik hallı söz özündən sonra mənsubiyyət şəkilçisi söz tələb edir. Yəni burada belə bir qayda var ki, əgər yiyəlik hal şəkilçisi birinci tərəfdə gəlibsə, deməli ikinci tərəfdə işlənən həmin söz birləşməsin ikinci tərəfindəki şəkilçi isə artıq mənsubiyyət şəkilçisi olacaq. Yəni baxın, ayaqqabının, ayaqqabının. Bu nunun yiyəlik halın şəkilçisidir. Tayı Ayaqqabının tayı sözündəki n şəkilçisi yox ha. Təkcə baxın bu hissə. Ayaqqabının tayı bura. Bu mənsubiyyət şəkilçiliyi sözdür. Biz indi gəlin bunlardan müxtəlif sözlər artırıq. Söz birləşməsi düzəldi. Ayaqqabının burnu, ayaqqabının ipi, ayaqqabının üzü, ayaqqabının ucu və s. Hansı söz birləşməsində birinci sözə yiyəlik hal şəkilçisi əlavə etmək olar? Əslində uşaqlar, burada idman ayaqqabısı sözündəki idman sözündə də, ayaqqabı sözüdə, dükan sözünün hər biri qeyr mümeyyən yəlik halda hesab olunur. Yəni əslində orada şəkilçi var. Biz onu təsəvvürümüzlə artıra bilərik. Ancaq aşkar şəkildə orada görünən bir şəkilçi yoxdur. Biz onu müəyyənliyə çevirə bilərik. İndi baxaq. Biz idman ayaqqabısı deyə bildiyimiz halda, idmanın ayaqqabısı deyə bilərikmi? diya bilmərik çünki bu ayaqqabı idmanın ayaqqabısı deyil ki, yəni ona yiyəlik sahibliyi edən idman deyil. Ayaqqabının dükanı deyə bilərikmi? Diya bilmərik. Deməli burada da qeyr-müəyyənlik halında olan ayaqqabı sözü yiyəlik hala çevrilmir. Çünki o dükanın sahibi ayaqqabı deyil axı, ayaqqabının dükanı düzgün olmur. Amma dükanın sahibi deyə bilərik çünki o həqiqətən də o dükanın sahibidir. Deməli 1-ci A və B-də şəkilçini əlavə edib bilmədik, ancaq C variantında əlavə edə bildik. Yiyəlik hal şəkilçisi artırandan sonra həmin sözün mənasındakı dəyişikliyi izah etməyə çalışın. Elə bunu da biz izah etdik. Elə bizim bugünkü mövzumuz da bununla bağlıdır. Qeyr-müəyyənlik bildirən yiyəlik hal. Siz aşağı siniflərdə ismin hallarını keçdiniz. İsmin 6 halı var indi: adlıq, yiyəlik, yönlük, təsirlilik, yerlik və çıxışlıq hal. Və bu hal şəkil halların hər birinin özünə məxsus şəkilçisi var idi. Siz indi kimi keçdiyiniz bildiyiniz hal, yəni n, in, un, ün, n, nin, nun, nün şəkilçisi ilə düzələn hal müəyyənlik bildirən yiyəlik halı idi. Ancaq siz qeyri-müəyyənlik bildirən yiyəlik halı hələ tanış deyildiz. Gəlin indi ona baxaq. İsmin yiyəlik halı 2 cürdür. Müəyyənlik bildirən və qeyri-müəyyənlik bildirən. Qeyri-müəyyənlik bildirən yiyəlik halın xüsusi şəkilçisi yoxdur. Baxın. Kitabın cildi sözünü görürsüzmü? Burda işlənən bu kitabın cildi sözündə konkret şəkildə n in şəkilçisi Görünürmü? Var mı bu şəkilçi? Deməli bu bizim müəyyəndimi? Bizə, bizə aşikardır mı? Belə olan halda buna deyirsiz ki, bu hal, bu yiyəlik hal müəyyəndir. Yəni mən onu görürəm. Müəyyənlik bildirən yiyəlik haldır. Ancaq bu sözə fikir verin. Dövlət dili. Əslində bu söz necədir? Dövlətin dili. Sadəcə burada gördüyünüz kimi aşkar şəkildə görünən, müəyyən olan bir şəkilçi yoxdur. Xüsusi şəkilçi yoxdur. Deməli belə olan halda bu olur qeyri-müəyyənlik bildirən yiyəlik hal və ya bitki yağı sözündə bitkinin yağı şəklində məntəsəbimdə artıra bilərəm. Ancaq gördüyünüz kimi ortada işlənən konkret bir şəkilçi yoxdur, xüsusi şəkilçi yoxdur. Deməli bu bizim müəyyən deyil, yəni bizə məlum deyil, aşkarı deyil, qeyri-müəyyən qalmışdır. Qeyri-müəyyənlik bildirən yiyəlik halında dediyimiz kimi xüsusi şəkilçisi yoxdur. Yiyəlik halda olan sözlər əsasən özündən sonra mənsubiyyət şəkilçili söz tələb edir. Baxın, kitabın cildi sözündəki bu i şəkilçisi, dövlət dili sözündəki bu i şəkilçisi isə nə hesab olunmalıdır? Mənsubiyyət şəkilçisi. Məktəb direktoru, yəni məktəbin direktoru. Məktəb qeyr-məyyənilik haldadır, direktorundakı u şəkilçisi isə mənsubiyyət şəkilçisidir. Tapşırıqlarla indi ətraflı şəkildə mövzunu dinləyək. Verilmiş cümlələrdə nöqtələrin yerinə alma sözünü müəyyənlik və qeyri-müəyyənlik bildirən halda işlədin. Baxın, 3 dənə cümlə veribdi və bu cümləyə biz hər dəfə nöqtələrin yerinə alma sözünü artıracağıq. Ancaq bəziləri də bu qeyri-müəyyən olacaq, bəziləri isə müəyyən. Baxaq. Bağımızda 2 almanın ağacı var idi ya bilərikmi, bilmərik. Deməli düzgün variant necə olmalıdır? Bağımızda 2 alma ağacı var. Deməli burada qeyri-müəyyən yiyəlik oldu. Çünki mən alma ağacını artıra bilmədim, alma ağacı dedim. Bu olur qeyrməyən yiyəlik hal. Nənəm verdiyi alma dadı tum turşulu deyə bilərəmmi? Yox. Almanın da dadı tum turşulu deyə bilərəm. Deməli bu ikincisində isə müəyyənlik bildirən yiyəlik hal kimi işlədə bildik. Mağazadan aldığımız almanın şirəsi çox dadlı idi deyə bilmirəm. Amma mağazadan aldığımız alma şirəsi çox dadlı idi deyə bilərəm. Deməli, burada da verməyəni bildirən yiyəlik halda işləndi. 8. Sağ və sol sütunda verilmiş sözlər arasındakı uyğunluğu müəyyənləşdirin. Onlara müvafiq şəkilçilər artırmaqla söz birləşmələri düzəldin. Hansı birləşmələrdə birinci sözə yiyəlik hal şəkilçisi artırmaq olmaz? Eyni rənglər bir-biri ilə birləşən sütunlardır. Baxaq. Pəncərə, şüşə sözü birləşib, yəni pəncərənin şüşəsi və ya pəncərə şüşəsi. Məktəb həyyəti, məktəbin həyyəti və ya müstəqillik günü, ədəbiyyat tərsliyi, respublika prezidenti, diş həkimi. Bu şəkildə biz artırdıq və indi bizdən soruşur ki, birincisini hansında siz eyyəlik halı artıra bilərsiniz? Pəncərənin şüşəsi deyə bilərəm, məktəbin həyyəti deyə bilərəm, artırdıq ikisində də, amma müstəqilliyin, müstəqilliyin günü deyə bilmərəm. Deməli müstəqillik günündə artmadı. Ədəbiyyatın dəsliyi deyə bilmərəm, ədəbiyyat dəslidir. Daha sonra dişin həkimi, bu da çox uyğun gəlmir, dişin həkimi. Respublikanın prezidenti, bu isə uyğun gəlir. Altından xətcəkilmiş sözlərin ismin hansı halında olduğunu müəyyənləşdirərək fikrinizi əsaslandırın. Abdullah Şahiq Azərbaycan uşaq ədəbiyyatının ən parlaq simalarından biri idi. Fikir versəz, burada uşaq sözündən sonra, yəni ədəbiyyat sözü gəlir və burdakı ədəbiyyatı mənsubiyyət şəkiyyətli sözdür. Deməli burda mənsubiyyət şəkilçisi olduğu üçün özünən əvvəl gələn söz mütləq yiyəlik halda olmalıdır. Aşkar şəkildə şəkilçi olmadığı üçün də, xüsus şəkilçi olmadığı üçün də bu olur qeymiyini bilən yiyəlik hal. Ancaq mənimlə bir part arxasına oturan uşaq ədəbiyyatı çox sevirdi. Kim? Uşaq, adlı hal. Nəyi sevirdi? Ədəbiyyatı, təsirlik hal. Deməli bu isə ismi yiyəlik halında yox, adlı halındadır. Bu deyil, ancaq bu yiyəlik haldadır. Birincisi, qeyl müəyyənlik bildirən yiyəlik hal, ikincisində isə adlıq hal. Altının xəçəkilmiş birləşmələrinin birinci tərəfini müəyyənlik bildirən yiyəlik halda işlətməyə çalışın. Hansı cümlələrdə bunu etmək mümkün deyil? Əskərlər qala qapısının ağzına keşik çəkirdilər. Əskərlər qalanın qapısının ağzında keşik çəkirdilər, deyə bilərikmi? Bilərik. Deməli burada çevirə bildik. Xəzərin dənizi dünyada ən böyük göldür deyə bilirikmi? Yox. Bu qeyri-müəyyənlik halında olan sözü biz çevirə bilmədik müəyyənliyə. Balıq yağı gözün müalicəsində istifadə olunur. Balığın yağı. Yerdə qalanları müstəqil işləyin. Hansı cümlədə daş sözü qeyri-müəyyənlik bildirən yiyəlik haldadır? Vüqar daş hasarı rəngləmək qərarına gəldi. Nəyi hasarı təhsillik hal? Hansı hasarı daş? Burda olan sadəcə adlıq halda olan isimdir. Bu uyğun deyil. Rəngsiz daş rəngi almaq üçün bir neçə rəngin qarışığından istifadə etdi. Daş rəngi, yəni daşın rəngini almaq üçün. Burda isə qeyl müəyyənlik bildirən yiyəlik haldadır. Ancaq burada daş döşəməyə, nəyə döşəməyə, hansı döşəməyə? Daş burada isə sifətləşmiş isim var, yəni substantivləşmiş isimdir daş sözü. Belə olan halda burada həm də bu adlaq halda hesab olunur. Fərləndirilmiş sözləri uyğun olaraq müəyyənlik və qeyri-müəyyənlik bildirən yiyəlik halda işlətməkli cümlələri oxuyun. Sizcə insan biliyi artdıqca gücü də artır, yoxsa insanın biliyi artdıqca gücü də artır? Təbii ki, insanın biliyi artdıqca. Cəsarət qol gücündən deyil, ruh gücündən alınır. Birinci daha uyğundur. Zərin qadrını zərgər bilər. Bu formada yerdə qalanları siz müstəqil işləyin. Mən sizə bu gün kifayət qədər məlumat və izahlar verdim. Sağ olun uşaqlar, bu qədər.